Allah Davud alayhissalama belə vəhy etdi. Ya Davud, evini təmizlə, mən ora qonaq gələm, nazil olum. Davud alayhissalam heyranlandı. Ya Rəbbim, o hansı evdir ki, mən onu təmizləyim? Sən ora necə qonaq gələcəksən? Hak təala cavabında belə buyurdu: O eş möminin qəlbidir. Orda bizə aid olmayan şeyləri yandır, məhfət, kül et, sil, süpür, təmizlə, mən ora qonaq gəlim. Mən ora nazil olum. Qəlb Allahın nəzərgahıdır. Ona görə qəlbinizi təmiz saxlayın. Ruhunuzu təmiz saxlayın günahlardan, haramlardan Allah köməyiniz olsun.